Salam hörmətli dostlar, dəyərliz izləyicilərimiz, hər vaxt xeyir olsun. E, demək, bu günləri mən sizə bir neçə vətəndaşımızın problemi haqqında söz açmaq istəyirəm və ilk öncə onu qeyd eləmək istəyirəm ki, hörmətli cəlləbatlar, hörmətli həmyərlərimiz qarşıdan həmrəylik günü gəlir, dünya azərbaycanlılarının əmrəklik günü gəlir. Ən azından gələcək e, heç olmasa bu münasibətlə Bir neçə imkansız ailələrimiz var. Bu ailələr saxsı hesabsuzdur, sözsüz amma hal-hazırda ağır durumda olan bir neçə ailə var ki onlardan biri də mən bir müddət öncə paylaşım eləmişdim. Hətta mənim Facebook səhifəmdə də bir qardaş ora yazmışdı ki, onun kömək eləyərəm, filan eləyərəm dərmanlarını almağa. Faktiki olaraq hələ ki heç bir şey alınmayıb. Qardaşımızın resepti məndədir. Rəsul Feyzullay Zəlləbad rayonunun Təkşləkənd sakini, üç övladı var, ağır xəstədir. 3-4 müayinə ilə müəyyən irəlləyiş var və hal-hazırda növbəti müalicənin alınması ona şərtdir. Səhiəti yaxşılaşsın. Yenidən deyirəm, dəstəy olaq ki, yaşasın. Zərrə qədər də orada savab, e, belə deyək də, qatğımız olsun ki, o işdə o insan yaşasın. Mən yenidən deyirəm, Ərzaqı istənilən dosta, qardaşa verə bilərəm. WhatsApp nömrəmlə göndərə bilərəm. Alsın dərmanı, gedək bir yerdə çatdıraq ona. Həqiqətən ehtiyacı var. Üç balası var, çətin yerdə yaşayır. Bununla yanaşı bir çox ailələr var. Yəni mən hər birini də bir-bir sadalamayacağam. Amma indi konkret olaraq dəstəyə ehtiyacı olan mən çəkilişdə çəkmişdim, Uzuntəpə ərazisində bir ana var. Qızı ilə yaşayır. Evlərinin min bir zəhmətlə balaca bir daxma tikiblər. On üstün bağlamaq üçün müəyyən vəsait lazımdır. Kimin nə gücü çatır, köməkli edə bilər. Yenə yəni də deyirəm, gedib ailəylə tanış ola bilər, dəstəy ola bilər. Və sonda bir şey demək istəyirəm ki, bizim rayonumuzda, mən bir dəfə vurğulamışdım onu. İki bacı yaşayır, kimçəsizdir, kim, yəni kimliləri, kimsələri yoxdur. Ağır vəziyyətdə yaşayırlar həqiqətən də. Qardaşlarla mən getdim, dostlarla onların mənzil şəraitini tanış olduq yaxından dözülməz acınacaqlı vəziyyətdədir həqiqətən. Çox evin içərisi, yəni uzun illər öncə təmir olunmuş evdir. İndi dağınıq rütubətdən divar kağızları, damı, filanı-falanı, hər şeyi evdə, yəni üfunət rütubətisindən qalmaq olmur. Bunlar bir yana, bunlar qoyduğu bir yana. Hal-hazırda mənə e, bir 2 gün öncə həmin bacılardan biri nəzərə çatdırdı ki, bacalar yaşdıdılar pensiya yaşlarına da çatmır belə az qalıb. Heç bir yerdən 1 manat gəliri yoxdur. Yəni burada ən azından e, belə deyək də bunlara dövlət tərəfindən hər hansısa bir dəstək olmalıdır. Yəni ölkə vətəndaşıdır da bu indi yenə deyək indi bu belə deyək hansısa bu yararlılığı yoxdursa bu vaxt ilə bu bacılar e, dövlətə, dövlətçiliyə xidmət ediliblər, işləyiblər, amma hal-hazırda əmək qabiliyyətləri yoxdur ə bir xəstədirlər, oturublar evdə, kimsə nəsə gətilsə, yesələr, yaşayacaqlar, yeməsələr ac qalacaqlar. Yəni bu vəziyyətdədirlər. Mən e, bax 2 gün öncə mənə o bazlardan biri e, mənə WhatsApp nömrəmə e, demək bildirişlərini göndərib, qaz bildirişləri, mən xahiş eləyir, mən yalvarıb ki, gör dost, tanış, qardaş kim köməkli edə bilər ki, bizim bu qarz borcumuzdan silinsin. Ümumilikdə 314 manat qaza borcları var. Mən yenə də deyirəm, kimsə durub bunu silə bilməz, silməsini. Yəni, İndi mövcud vəziyyət bəllidir. Amma mən xahiş edirəm ki, kimin imkanı çatırsa bax, mən yenə burda nömrəmi qeyd edirəm. 050 203 98 99 mobil nömrəmdir mənim. Yəni bunu hər kəs bilir, mənim səhifələrimizdə olanlar. Mənnə əlaqə saxlaya bilərlər, qardaş. Kim dəstəy olmaq istəsə, lap gedək yanlarında çəklin ödəniş eləsin. Belə 5 manat eləsin, 3 manat eləsin, 10 manat eləsin. Valla 10 nəfər arası 3 manatdan yardım eləsə gör gedib ara çıxır. Dəstək olaq. Mənə yalvara-yalvara xahiş elədi ki, köməkliyin mənim bu qaz borcum silinsin. Yəni onlara xəbərdarlıq eləyiblər ki, əgər ödəniş eləməsənsəz, borcunuz silinməsə, sizin gəlib qazınızı kəsəcəyik. Yəni ən azından insandır, vətəndaşımızdır, həmyerlimizdir. Bu soyuq qış aylarında mən yəni, mən şəxsən heç vaxt rəva bilmərəm ki, hər hansı bir vətəndaşımız ölgən istənilən ərazisində olsun, soyuq havada soyuqdan üşüməsin. Dəstək olaq insanlarımıza, dostlar. O soyuqda necə deyirlər, çətinlik çəkməsinlər. Təşəkkür edirəm və inanıram ki, dəstəkləyən dostlarımız olacaq. Rəsulada, o digər o iki ana balaya da və bu iki vaciyada çətin vəziyyətdə olan. Təşəkkür edirəm.